Salam dəyərli izləyicilər, dəyərli futbol sevərlər. Bir neçə günlük ayrılıqdan sonra yenidən sizin görüşünüzə gəldi və möhtəşəm transfer xəbərləri var. Bugün Kadi Borges məsələsi ilə bağlı son paylaşımımı edəcəm dəyərli dostlar. Aleksey Kaşuk Bakıdadır, hansı kluba görə gəlib və müqavilə hansı klubla bağlayacaq? Eyni zamanda Qarabağdan Zubir artıq ayrılıb. Bu barədə və digər maraqlı transfer və ayrılıq xəbərlərini sizlərin nəzərinizə çatdıracaq. Ona görə sona qədər izləməyi tövsiyə edirəm. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun. Videonu bəyənin və şərhlər bölümündə mütləq fikirlərinizi yazın. Mən isə xəbərlərə keçid alın. Dəyərli izləyicilər, xəbərlərə keçməzdən öncə hər birinizdən olduqca vacib xahişim var. Ekranda gördüyünüz 4 yaşlı körpə balamız Hüseynov Əli Kərimoğlu kəskin leykoz qan xərçəngi xəstəliyindən əziyyət çəkir. Təcili əməliyyat olunmalıdır, amma vəsait çatışmadığı üçün əməliyyat gecikir və vəziyyəti hər gün daha da ağırlaşır. Çox az zamanımız var, ona görə hər birinizdən bu körpə balaya dəstək olmağı rica edirəm. Ekranda gördüyünüz bank hesabına gücünüz çatan qədər, səxavətiniz yol verən qədər Allah rızası üçün dəstək göndərin. Heç bir yaxşılıq əvəzsiz qalmaz. Etdiyiniz yaxşılıqlar mütləq bir gün sizin qarşınıza çıxar. Allah heç kimi belə çətin sınağa salmasın, heç kimi övladı ilə sınamasın inşallah. Gəlin dəstək olaq, bir körpə balanın həyatını xilas edək. Ümid edirəm ki, baxıb keçməyəcəyik, bu körpə bala üçün əlimizdən gələni əsirgəməyəcəyik. İndi isə xəbərlərin geniş təfsilatına keçid alaq. Dəyərli dostlar, transferlərlə bağlı video çarxı sizə təqdim etməzdən əvvəl Kadi Borges və Şahrudin Məhəmmədəliyev ilə bağlı maraqlı bir neçə məqamı sizin nəzərinizə çatdırmaq istəyirəm. Kadi Borges'in Qarabağa keçidini Qarabağ komandası yalanladı. Biz xəbər vermişdik, bəli, Kadi Borges Qarabağa keçə bilər, danışıqlar gedir, 3 illik müqavilə təklif olunub. Bunların hər birini Qarabağ komandası təsdiq elədi. Amma Rusiyanın Legalbet və Sport Express nəşri artıq Kadi Borges'i Qarabağın futbolçusu kimi göstərirdi ki, Qarabağ rəsmiləri bu transferin hələ baş tutmadığını açıqladı. Bu demək deyil ki, gələcəkdə baş tutmayacaq, danışıqlar hələ ki davam edir. Qeyd edim ki, Qarabağ komandası Kadi Borges'e 3 illik müqavilə təklif edir. Kadi Borges baxmayaraq ki, Qarabağ komandası Krasnodardan çox aşağı maaş təklif edir, yenə də Qarabağa gəlməyə razıdır. Amma düyünə düşən məsələ odur ki, Kadi Borges üçün Krasnodar komandası ən azı 1,2 milyon avro tələb edir. Qarabağ komandası isə bu təzminatı ödəmək istəmir. Hər halda 5 milyona aldığı futbolçunu Krasnodar komandası da havayı buraxmaq istəmir. Bax, məsələ, düyünə düşən məsələ bax buradır, dəyərli dostlar. Hər halda iki klub arasında razılıq əldə olunsa, Kadi Borges Qarabağa gələ bilər. Hələ də bu məsələ gündəmdədir. Amma Qarabağ komandası imza atmayınca bir də bu mövzuda danışmayacağım. Çünki artıq bu mövzu çox danışıldı. Dəyərli dostlar, Şahrudin Məhəmmədəliyev bildiyiniz kimi Adana Demirspordan ayrılıb. Amma onun Qarabağın adı da hallanırdı. Amma Qarabağ rəsmiləri bildirdilər ki, Şahrudin Məhəmmədəliyevin hal-hazırda Qarabağa dönüşü söz konusu deyil, belə deyək. Və Şahrudin Məhəmmədəliyev Qarabağa dönməyəcək. Eyni zamanda Şahrudin Məhəmmədəliyevin məhz Sabah komandası ilə danışıqlar apardığı bildirilir. Yaxın zamanda ola bilsin ki, Şahrudin Məhəmmədəliyev ilə Sabah komandası arasında müqavilə imzalasın. Elə bu arada Sabah komandasından da maraqlı transferlər var. Gəlin keçək video çarxa, olduqca maraqlı transfer xəbərləri sizi gözləyir. Aleksey Kaşuk yenidən Azərbaycana qayıdıb. Sabahın sabiq yarım müdafiəçisi bu dəfə Qarabağ üçün Bakıya gəlib. Tərəflər bütün detallarda razılıq əldə edib. Ukraynalı futbolçu tibbi yoxlanışdan uğurla keçsə, onunla müqavilə imzalanacaq. Şaxtyora məxsus 23 yaşlı futbolçu 2022-ci ilin martından 2023-cü ilin yayına qədər icarə əsasında Sabahda forma geyinib. Kaşuk Bayquşların heyətində 41 oyunda 18 qol vurub, 12 məhsuldar ötürməklə yadda qalıb. Futbolçu ötən mövsüm Şaxtyorun heyətində 12 maçda meydanda olub. Kaşuk bu görüşlərdə 4 qol vurub, 1 məhsuldar ötürmə verib. Bəs sizcə Azərbaycanın Çempionlar Liqasında təmsil edən Qarabağ üçün Aleksey Kaşuk nə qədər faydalı olacaq? Fikirlərinizi şərhlər bölümündə yazmağı unutmayın. Qarabağın direktoru açıqladı. Zubir məsələsində son durum. Biz onu komanda saxlamağa maraqlıyıq və öz təklifimizi etmişik. Bu sözləri Qarabağın direktoru Əmrah Çəlikəl deyib. Uzun illərdir Ağdam klubunun yükünü öz çiyinlərində daşıyan və bu müddətdə qazanılan uğurlarda böyük pay sahibi olan funksioner Abdullah Zubirlə bağlı yaranmış qeyri-müəyyənliyə aydınlıq gətirib. Təcrübəli idarəçi 2018-ci ildən komandanın formasını geyinən Fransalı Vingerdən xoş xəbər alacaqlarına ümid etdiyini söyləyib. Bilirsiniz ki, onun müqaviləsi bitib. Bir müddətdir bu istiqamətdə danışıqlarımız gedir. Zubirə başqa təkliflərin olmasından xəbərdarıq. Ərəbistan və Fransanın özündən də ona dəvətlər var. Buna da normal yanaşırıq. Zubir səviyyəli oyunçudur və hər komanda istəyir ki, heyətinə bu cür biri olsun. Hazırda gözlənilən
gözləmə mövqeyindəyik. Şərtlərimizi Zubirə demişik. Yaxın günlərdə ondan cavab gəlməlidir. Ümid edirik ki, sonunda hər şey bizim istədiyimiz kimi olacaq. Əlavə olaraq qeyd edim ki, Abdullah Zubirin Türkiyənin Hatay Spor Klubunun hədəfində olduğu da Türkiyə mətbuatında dərc olunub. İndiki halda Abdullah Zubir artıq Qarabağın futbolçusu deyil. Ona görə də hər hansı klub Abdullah Zubirlə razılıq əldə etsə, Qarabağa heç bir təzminat ödəmədən futbolçunu öz düşərgəsinə qata biləcək. Andrey Luniyevlə müqaviləni uzatmayan Luka Quqaşaşviliyə yolları ayırmağın bir addımlığında olan Qarabağ qapıçı problemini həll edib. Bu haqda klubdan redaksiyamıza yeni məlumat daxil olub. Verilən informasiyaya görə Fabian Buntisdən sonra danışıqlar aparılan kiperlə razılıq əldə edilib. Doğrudur, ad açıqlanmır. Bununla belə bildirilir ki, hazırda Avro 2024-də mübarizə aparan millilərdən birinin şərəfini qoruyur. Köhlən atlar onunla 3 illik müqavilə şərtində ortaq məxrəcə gəlib. Sadəcə adamlar gözləmə mövqeyindədir. Hər şey qitə çempionatının gedişatından asılıdır. Bu ən çox həmin qapıçının istəyidir. Qarşıdakı günlərdə ona başqa və daha sərfəli təklif gəlməsə, Qarabağla münasibətlərini rəsmiləşdirəcək. Nəriman Axundzadə Qarabağdan ayrıla bilər. Bir illik fasilədən sonra Musa Qurbanlı heyətinə qaytaran Qarabağ əvəzində bir hücumçusu ilə yollarını ayıra bilər. Məlumata görə Nəriman Axundzadə Azərbaycan çempionunu tərk etməyə yaxındır. Məsələ burasındadır ki, Ağdam təmsilçisi əsas hücumçu kimi Oliver Juninho-nu görür və onun layiqli əvəzedici kimi Musa Qurbanlıya baxır. Bu yüzden Axundzadənin oyun şansı çox az olacaq. Bununla bağlı 20 yaşlı forvard özü də məlumatlandırılıb. Onun yerli klublardan birinə icarəyə verilməsi variantı mövcuddur. Ancaq millimizin üzvünün legioner həyatı yaşaması da istisna deyil. Qeyd edək ki, Nəriman Axundzadənin Qarabağla müqavilə müddəti 2028-ci ilin yayına qədərdir. Bəs sizcə Qarabağda Nəriman Axundzadə yoxsa Musa Qurbanlı daha effektli oyun nümayiş elətdirərdi? Fikirlərinizi şərhlər bölümündə yazın. Xəbər verdiyimiz kimi Azərbaycanı Avrokubokda təmsil edən təmsilçilərimiz arasında Zirə rəqibi ilə münasibətlərə daha tez aydınlıq gətirəcək. Çünki Zirə komandası Avropa Liqasında birinci təsnifat mərhələsindən yarışa qoşulacaq. Qarabağ isə Çempionlar Liqasına ikinci təsnifat mərhələsindən başlayacaq. Həmçinin Sabah və Sumqayıt komandaları da Konferans Liqasında ikinci təsnifat mərhələsindən yarışa qoşulacaqlar. Avropa Liqasının birinci təsnifat mərhələsində Şeref ilə qarşılaşacaq Zirənin oyunlarının başlama saatı və yeri məlum olub. İlk görüş iyulun 11-də Moldovada keçiriləcək. Görüş Şerif İdman Klubunun arenasında başlayacaq və oyunu Bakı vaxtı ilə saat 21:00-da izləyə biləcəyik. Cavab maçı isə iyulun 18-də Bakıda Liv Bonadea arenasında baş tutacaq. Oyun Bakı vaxtı ilə saat 20:00-da start götürəcək. Zirədən söhbət düşmüşkən, Zirə Rumıniya klubunu məğlub edib. Türkiyənin Bolu şəhərində təlim məşq toplanışında olan Zirə növbəti yoxlama oyununu keçirib. Rəşad Sadıqovun rəhbərlik etdiyi kollektiv bu gün Rumıniyanın Hermannstadt klubu ilə üz-üzə gəlib. Qarşılaşma Azərbaycan təmsilçisinin 2-1 hesablı qələbəsi ilə başa çatıb. Qeyd edək ki, Zirə Türkiyədə keçirdiyi ilk hazırlıq oyununda Rusiyanın Orenburg klubuna eyni hesabla, yəni 2-1 hesabı ilə məğlub olmuşdu. Sabah komandası Dinamo Kiyevin futbolçusunu transfer etdi, 4 illik müqavilə imzaladı. Sabah Yamaykalı winger Kahim Padisi Ukraynanın Dinamo Kiyev klubundan transfer edib. 24 yaşlı futbolçu ilə 4 illik müqavilə bağlanılıb. Bu barədə klubun mətbuat xidməti məlumat yayıb. Kahim ötən mövsümdə Sabahda icarə əsasında çıxış edib. O Masazır təmsilçisinin heyətində keçirdiyi 31 oyunda 4 qol vurub 8 məhsuldar ötürmə ilə yadda qalıb. Sabahdan söhbət düşmüşkən, Sabah heyətini Xorvatiyalı futbolçu ilə gücləndirməyə hazırlaşır. Bu barədə Xorvatiyanın Germanijak portalı məlumat yayıb. Xorvatiyalıların iddiasına əsasən Bayquşlar yaxın vaxtlarda Ivan Lepinitsa ilə müqavilə imzalayacaq. Sabahın həmin yarım müdafiəçi ilə 2 illik müqavilə imzalayacağı gözlənilir. Üstəlik Sabah 24 yaşlı yarım müdafiəçinin keçidi üçün Xorvatiyanın Slaven Belipo klubuna 400.000 avro, təxminən 730.000 manat ödəyəcək. Riyekanın yetirməsi Zadar, Armeniya Bielefeld komandalarında oynadıqdan sonra 2023-cü ildə Slaven Belipa keçib. Dayaq yarım müdafiəçinin hazırki komandası ilə müqaviləsi 2025-ci ilin may ayının 31-nə qədərdir. Qazaxıstan millisinin forvardı Abad Ayımbetov yeni sezonu Azərbaycan Premyer Liqasında başlaya bilər.
Verilən məlumata görə 28 yaşlı futbolçu Adana Demirspordan ayrılmağa yaxındır. O Türkiyə klubundakı maliyyə durumunun ürəkaçan olmamasına görə azad agent statusuna yiyələnərək özünü yeni komandada tapmaq istəyir. Futbolçunun xidmətində isə Azərbaycan Premyer Liqasında yarışan klubların maraqlı olduğu iddia edilir. Onun adı hələ ötən mövsümdən Neftçi və Sabah komandası ilə hallanırdı. Abbasın Adana Demirsporla müqavilə müddəti 2025-ci ilin iyunun 30-una qədərdir. Realın kapitanı Nacho Fernandes komandadan ayrılıb. İspan müdafiəçi klubla mövsümün sonunda başa çatan müqaviləsini uzatmayıb. Bu barədə Madrid təmsilçisinin mətbuat xidməti məlumat yayıb. 34 yaşlı futbolçu Səudiyyə Ərəbistanın El-Qadsiyə klubu ilə müqavilə imzalayacaq. Qeyd edək ki, Nacho Realın yetirməsidir. İspaniya millisinin üzvünün karyerası yalnız Kral klubu ilə bağlıdır. Təcrübəli oyunçu Madridlərin heyətində meydana çıxdığı 364 rəsmi maçda 16 gol vurub, 10 məhsullar ötürməklə yadda qalıb. Dəyərli izləyicilər, bu sizə çatdıracağımız sonuncu transfer xəbəri idi. Düşünürəm ki, sizlər üçün də maraqlı xəbərlər oldu. Elə isə videonu bəyənməyi və şərhlər bölümündə fikirlərinizi yazmağı unutmayın. Eyni zamanda videomuzu və kanalımızı dostlarınızla paylaşın ki, onlar da bütün xəbərlərdən xəbərdar olsunlar. Növbəti videoda görüşmək ümidi ilə bura qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.